Geçen dəfədən bir sual yazmışdınız. Bilmirəm ya TikTokda ya YouTube'da. Belə açılımlar eləyirəm arada. Çoxdan idi eləmirdim. Yeni tanış olmuşsunuz. Fikrindəki insan addım atır münasibət üçün. Və sizə maraqlıdır bu insanla ümumiyyətlə varmı stabil bir münasibət potensialı, perspektivi varmı? Gəl buna baxaq. Fikrindəki insan özü hansı enerjidədir? Özü sənə qarşı hansı enerjidədir və belə bir maraqlısı. Niyə səninlə münasibət qurmaq istəyir? Bu münasibətdən gözləntisi nədir və səndən gözləntisi nədir bu münasibətdə? Okey, gəl baxaq birinci sualımıza. Özü hansı enerjidədir? Öz enerjisi, fikrindəki insanın öz enerjisi. Hazırki zamanda bu insan stabil bir enerjidədir, amma belə bir şey var. Bu insan sənə qarşı özünü olmadığı kimi təqdim etməyə çalışır. Bu insan sənə doğru burada hansısa bir, belə deyim də, özünü olduğundan daha yaxşı göstərmək üçün addımlar atır, çabalayır. Burada bunu görürəm, yəni. Çünki burada bir yalanla, bir nə isə başqa məqamları gizlədərək özünü tamam başqa bir formada sənə təqdim eləməyə çalışır münasibət üçün. Burada bunu görürəm bir dənə. Okey, gəl baxaq sənə qarşı hansı enerjidədir? Hal-hazırda bu insan öz aləmində güya sənə təklifini eləyibdir. Həmçinin burada bilirsən nə deyib sənə, ola bilsin ki, münasibətlə əlaqədar bu insan özünü ciddi ilişki adamı olaraq göstəribdir sənə. Ciddi münasibət istədiyini və səndən, belə deyim də, cavab gözləyir. Belə bir şey var. Yəni, adam sənə addım atanda, yəni ciddi bir münasibət üçün addım atır. Okey. Sonra baxacaq nədir, nə deyil. Niyə səndən münasibət qurmaq istəyir? Səndən niyə münasibət qurmaq istəyir? Çünki bu insan səni çox xeyirxah, çox mərhəmətli biri olaraq görür. Çox yumuşaq ürəkli biri olaraq görür. Və həmçinin burada bəzilərinizdə bir ayrılıq yaşadığınızı bilir. Evlilik, belə deyim də, bitirmişsiniz, ayrılıq yaşadığınızı bilir. Və bu insan düşünür ki, ümumiyyətlə, sənin hansısa bir enerjindən, hansısa bir sözlərindən stabil bir münasibət yaşamaq istədiyini və ya stabil münasibətlərə önəm verdiyin biri olduğunu bilir. Ona görə səni seçibdir. Yəni, məsələn, belə deyim də, bu insan məni seçdisə, bu insan mənə münasibətə başladısa, hər şeyi qəbul edəcək, hər şeyi dözəcək. Çünki bu insan stabil münasibət istəyir. Belə bir fikir var burada. Okey, gəl buna baxaq. Onun bu münasibətdən gözləntisi nədir? Səninlə münasibətdən, ümumiyyətlə, bu münasibətdən gözləntisi nədir? Əslində, münasibətdən gözləntisi sənin, yenə deyirəm, o insanın sözlərinə inanmağın, sənin o insanın yanında stabil qalmağın, stabil bir münasibət, belə deyim də, üçün insan olmağın. Yəni, belə deyim də, bu insan soyuq da davrana bilər, isti də davrana bilər və s. Amma sən qəbul eləyəcəksən və həmçinin burada, yenə də burada, əgər bunu izləyən qadındırsa, bir ayrılıq yaşayıbsa, bu adam fikirləşir ki, o zaten ayrılıq yaşayıbdır, istəməz bir adı 2 olsun, 3 olsun, məni seçdisə məndən olacaq, belə bir şey fikrində var. Hər nədirsə, okey. Bəs bu münasibətdə səndən gözləntisi nədir? Onun bu münasibətdə səndən gözləntisi nədir? Onun bu münasibətdə səndən gözləntisi yenə də burada eyni şey çıxır ki, onun ağzının içinə baxmaq, onun hər dediyinə əməl eləmək və onu çox yükləməmək. Çox yükləməmək. Bu adam bunu istəyir. Ki, sən onu, belə deyim də, bu adam sənə bir dəfə dedisə ki, mən stabil münasibət istəyirəm. Bu adam isti də davrana bilər, soyuq da davrana bilər. Hər bir halından onu qəbul eləyəsən, varlığına şükür eləyəsən və s. Okey, gəl baxaq. Ümumiyyətlə, bu insan həqiqətən səninlə stabil bir münasibət, uzun ömürlü stabil bir münasibət yaşamaq istəyirmi? Bu insan səninlə həqiqətən də stabil, uzun ömürlü bir münasibət yaşamaq istəyirmi? Əmin deyil.
əmin deyil. Bu insan hələ səninlə bu münasibət nə qədər stabil olacaq, sənə nələr desə də, amma əmin deyil. Çünki burada bilirsən necədir? Bu insan sənə söz veribdir stabil münasibət, amma özü stabilliyə burada addım atacağını görmürəm. Yenə də baxıram. Gəl yenə baxaq. Bu insan səninlə uzun müddətli, davamlı, stabil bir münasibət yaşamaq istəyirmi? Onu düşünürmü? Ona hazırdırmı? Hələ ki tam deyil. Hələ ki bu insan fikirləşir ki, yəni əslində normaldır. Bir insan yəni xarakterləri uyğunlaşmasa ayrıla bilər. Bu normaldır. Amma yenə də bu insan, əgər bu insan ailəlidirsə, burada evlilik şeyi var. Bu münasibət əgər onun evliliyinə sıxıntı yaşadacaqsa, bu davamlı olmayacaq. Bunun fikrində tutur. Okay, gəl belə baxaq. Bu insan səninlə münasibətdə sənin gözləntilərini doğruldacaqmı? Onunla münasibətə başlasan, bu münasibətdə sənin gözləntilərini doğruldacaqmı? Onunla münasibətə başlasan, bu münasibətdə sənin gözləntilərini doğruldacaqmı? Gözləntilər maddi gözlənti ola bilər, mənəvi gözlənti ola bilər, duyğusal cəhətdən hər cür fərq eləmir. O insan onunla münasibətə başlasan, sənin gözləntilərini doğruldacaqmı bu münasibətdə? Əslində müəyyən cəhətdən doğrultmağa çalışacaq. Çünki burada tam olaraq görmürəm hər şeydən tam uzaqlaşmağını. Yenə də baxaq. O insan bu münasibətdə sənin ondan gözləntilərini doğruldacaqmı? O insan bu münasibətdə sənin ondan gözləntilərini doğruldacaqmı? Onunla münasibətə başlasan. Yenə də mən burada pis bir şey görmürəm. Düzdür, bəlkə sənin müəyyən bir maddi, böyük bir gözləntilərin varsa, wow bir gözləntilərin yox. Amma başqa bir, belə deyim də, başqa bir gözləntilər varsa, duyğusal cəhətdən və yaxud da ki, nə bilim, hər nədirsə, onları doğrultmağa çalışacaq. Sadəcə burada maddiyyatla əlaqədar ola bilsin ki, görmürəm. Gəlin də ətraflı sual verək, belə baxaq. Bu münasibətdə sənin duyğusal gözləntilərini doğruldacaqmı? Açıq verək. Maddi gözləntilərini doğruldacaqmı? Stabillik gözləntilərini doğruldacaqmı? Duyğusal gözləntilərini doğruldacaqmı? Duyğusal cəhətdən. Duyğusal cəhətdən çox elə doğrultmağı çıxmır. Bilirsən necə çıxır? Belə deyim də, sən ola bilsin daha çox belə bağlanan tipsən, bu insan qaçan tipdir. Sən ona çox bağlansan, o insan uzaqlaşmağa çalışacaq. Bu belə. Maddi gözləntilərini doğruldacaqmı? Bəs o insan bu münasibətdə sənin maddi gözləntilərini doğruldacaqmı? Maddiyyatla əlaqədar gözləntilərini. Maddiyyatla da çıxmır. Doğruldacam deyəcək, məsələn, nəyisə, amma iş məngənəyə çatanda, iş icraata çatanda sözlər çox verəcək, amma iş icraata çatanda yəni bu insandan görmürəm. Stabillik gözləntilərini doğruldacaqmı? Bəs bu münasibətdə sənin stabillik gözləntilərini doğruldacaqmı? Bir dənə bax, bu stabillik gözləntilərini o da necə doğruldacaq? Yəni, çox söz ustasıdır bu insan. Çox söz ustasıdır, çox güclü manipulatordur. Hər dəfə elə bil ki, özünə bağlayıb səni özündən asılı şəklə salacaq və sənə gələcək ümidləri verəcək, sözləri verəcək, gələcəklə əlaqədar. Okay, gəl baxaq, bəs bu insan səninlə münasibətdə, belə deyim də, əgər subaydırsa, ciddi bir nəticə istəyəcəkmi, ciddi bir nəticəyə varacaqmı səninlə münasibətdə? Ciddi bir nəticə sözü var burada. Bəs olacaqmı? Yəni illaki, yəni dünya dağılıb bir dənə bu qalıbsa, uzun bir müddət bununla davam eləsən, hə, bu münasibət ciddiyyətə gedər. Amma belə biri lazımdırmı sənə, onu da düşün. Aldım, qəbul edilməyəz, ətraflı baxım üçünsə profildəki nömrə ilə əlaqə saxla.